Avropa Azərbaycanlıları Araz çayının sol qolu olan Oxçu çayın Ermənistan tərəfindən çirkləndirilməsinə etiraz olaraq aksiyalara dəvət olunub. Bununla bağlı video müraciət yayılıb. Müraciətdə bildirilir ki, Almanya'nın Avropada 35'den artıq filialı olan ve recyclingle məşğul olan CA Kronimet şirkətinin Ermənistandakı filialı kimyəvi tullantıları Oxçu çayı axıdır. Oxçu çay Azərbaycan ərazisindən keçdiyinə görə fauna və floramıza böyük ziyan vurur. Bu səbəbdən Avropa Azərbaycanlıları buna qarşı keçiriləcək etiraz aksiyalarına dəvət edilib. Əziz Avropa Azərbaycanlıları, gördüyünüz bu firma Alman firmasıdır və Avropada 35'den artıq filialı var. Bu firma recycling işi ilə məşğuldur. Filiallardan biri isə Ermənistan ərazisində yerləşir. Bu, həmən bu Ermənistan ərazisində yerləşən filialın kimyavi tullantıları Araz çayının sol qolu olan Oxçu çayına axıdılır. Oxçu çayı Azərbaycan ərazisindən keçdiyinə görə bizim flora və faunaya böyük ziyan vurulur. Sizdən Avropa Azərbaycanlıları olaraq buna qarşı keçiriləcək etiraz aksiyalarında iştirak etməyinizi xahiş edirəm.